Hər kəsə salamlar. Mən Şahin. Kəndli Macəralarım YouTube kanalına xoş gəlmisiniz. Bu səfər də fərqli bir video ilə qarşınızdayam. Bilməli olduğunuz heyvan totemləri. Köpək, sədaqət, qoruma, dostluq, ailə üçün canını qoyar. Pişik, müstəqillik, sir, doqquz can öz bildiyini edir, özünü sevir. Tülkü, ağıllı olmaq, hiylə, uyğunlaşmaq, gücü yoxdursa ağılla həll et. Bir sözlə tülkü hiyləgər heyvandır. Canavar, liderlik, sürü, azadlıq tək deyil, ailə ilə güclü. Ayı, güc, qoruma, qış yuxusu, yenidən başlamaq. Vaşaq, səbir, müşahidə, gözlə və vur. Cüyür, zəriflik, ehtiyat, təmizlik. Maral, nəzakət, qürur, yenilənmə. Çöl donuzu, cəsarət, mübarizə, torpağa bağlı olmaq. Dovşan, sürət, qorxu, çoxalma. Tikanlı kirpi, özünü qoruma, yaxınlaşma, iynəm var. Porsuq, əzmkarlıq, tək başına iş görmək. Sincab, ehtiyat, toplamaq, qışa hazırlaşmaq. Meşə pişiyi, vəhşi, instinkt, gecə ovu, müstəqillik. Şakal, yaşamaq üçün dözüm, çətin şəraitdə sağ qalmaq. Dağ keçisi, balans, yüksəlmək, təhlükədə belə sabitlik. Gürzə, transformasiya, şəfa və təhlükə eyni anda. Tısbağa, səbir, uzun ömür, evin təhlükəsizlik. Susamuru, oyunbazlıq, sevinc, ailə ilə vaxt keçirmək. İnək, bərəkət, ruzi, ananın şəfqəti. Cücə, saflıq, yeni başlanğıc, qayğı, hər şey kiçikdən böyüyür. Toyuq, ailə, dolanışıq, bərəkət, yuva və yumurta, ruzi. Xoruz, oyanış, cəsarət, vaxtı bilmək, səhəri müjdələyir. Ördək, duyğu, axınla getmək. Su elementi, həm quruda, həm də suda yaşa. Qaz, sədaqət, birlikdə köç, ailə bağlılığı, sürü olmadan uçmur. Qu quşu, azadlıq, köç, uyğunlaşma, mövsüm gəlir, yola çıx. Qartal, güc, uzağı görmək, azadlıq, ən yüksək totem. Şahin, fokus, sürət, hədəfə nişan alma, gözün hədəfdə olsun. Bayquş, müdriklik, sir, gecəni görmək, qaranlıqda da yol tap. Bülbül, sevgi, mahnı, gözəllik, dərdini səsə çevir. Bax belə dostlar, bu videoda bu qədər idi. Əgər videomuzu bəyəndiysənizsə like atmağı, abunə olmağı, düşüncələrinizi yazmağı unutmayın. Təşəkkürlər.